Salam, xoş gördük əziz və hörmətli izləyicilərimiz. Bugünlərim sizinlə yenə mən Sevda Bəxtiyar qızı. Bugün bir şəhidimizin evindəyik. Şəhidimiz Abdullah Hüseyn Ehtibarov. Bugün onun anası Solmaz ana yanımızdadır. Görək Solmaz ana bizə o günləri necə xatırladır? Mən Abdullah Hüseynin anasıyam. Abdullah Hüseyn Ehtibarovlu. Mənim oğlum Hüseyn 1995-ci ildə aprelin 10-da dünyaya göz açıb. Sumqayıt şəhərində, İstanbul Sumqayıtda. O uşaqlığın, yəni keçə-keçə böyüdü, yetkin bir oğlan oldu. Əskəri həyatına da, yəni məqamı çatanda özü könüllü getdi. Yəni könüllü getdi, bizdən xəbərsiz. Sonra gəldi, dedi ki, ana, bəs dedilər valideyninlə gəl. Mən oğlumla bir gün getdim, dedilər ki, bəs oğluz könüllü gəlib, yəni vaxtı çatanda göndərəcəyik. Yəni xəbəriniz varmı? Ona görə dedim, valideyninizlə gəlin. Sonra bunu yanvarın 25-də əskər çağırdılar, getdi, deməli Gəncəyə. Gəncədə də 2 ay əskərlik çəkəndən sonra Mingəçevirdə 1 ay. Sonra Gəncədən bunları apardılar Ağdamın Xındırsan kəndinə. Orada Safiyor, orada yəni könüllü yazdırmışdı, könüllü gedib orada mini axtaran, zərərsizləşdirən. 5 ayda orada mini zərərsizləşdirəndə, 7 ay tamam olurdu. 7 ayın tamamında bu avqustun 1-də eşitdik ki, şəhid olub. Yəni şəhid olmanı da belə eşitdim. Belə eşitdim, mənim üçün çox ağırdı, həm də şərəflidir. Ona görə ki, ağırdı, ona görə ki, mənim tək evladım var idi da. Tək evladım var idi, yəni onu itirmək, yəni ki, mənim üçün çox ağırdı, yadıma salanda da, danışanda da. Bir anda gördüm, həyətdən ağlaşma səsi gəlir, böyük balcımın səsi gəlirdi. Uca bildim ki, burada Hüseynlə yaxşı xəbər gəlməyibdə, nəsə var. İçəri girəndə gördüm, bütün həyət, qohum, kənd, hamısı burada biz yoxuq. Orada mən istədim ki, hamıdan soruşdum ki, nə olub, amma istəmirdim, heç kəs mənə nəsə desin, amma soruşurdum. Gəldim oraya, həyətə çatanda, mən özümdən getdim, pis vəziyyətdə, yəni ürəyim getdi. Sonra komandirinə zəng elədim, komandirin nömrəsi vardı, həmişə Hüseyn onun əlaqə saxlayırdı, çünki orada icazə yox idi telefona. Orada komandir dedi ki, bəs mənim ən sevdiyim əsgər idi, belə filan. Mən dedim ki, bəs xəbər eşitmişəm da, mənə bir xəbər deyin. Dedi ki, bəs orada dörd, şan dördə mənə əziz idi, bəs Hüseynin yeri başqa idi ürəyimdə. Allah rəhmət eləsin deyəndə, onda təzə mən bir də özümdən getdim. Yəni, nə vaxt mənə çölə çıxardım, ondan xəbərim olmayıb. Ən son onun yanında nə vaxt olmuş sana? Ən son sözlər nə olub sizə? Biz onun yanına, yəni yoldaşım bir 5 dəfə getmişdim, mən 2 dəfə getmişdim. Ağdamda olanda getmişəm, bir də Mingəçevirdə olanda. O dedi ki, mama mənə görə narahat olmayın, mənə arzum idi da, arzum idi əskər olum, əskərimi kişi kimi çəkib gələcəm. Yəni ətrafında uşaqlar da bizi doğrudan orada çox gözəl qarşıladılar, bayram şeylərini, Noruzda da getmişdim, yəni bayram. Yəni ən birinci inancı nə ki, orada öz yeməmişdim uşaqlara, yəni komandirlərinə apardım şeylərdən. Ağdamda da yəni gedəndə elə son sözü o oldu ki, Allah qoysa gələrəm, görüşərik, məzuniyyətə gələcəm. Yəni nigaran olmayın, hər şey yaxşıdır, haçan soruşurdun, həmişə deyirdi hər şey yaxşıdır. Amma məndən nigaran olmuyor, valla hər şey yaxşıdır. O, 3 gün qabaqcadan telefonla danışmışdım. Mən də elə hamı deyir ki, nə çox danışırsan, sən çox danışırsan, qoymursan o uşaq yerin bir isti eləsin, ondan sonra alışsın əskəri həyatına. O sonuncu danışıq onda oldu ki, mama narahat olma, yəni gələcəm. Heç gəl, dedim, sən kimə də deməsən, mamaya diginəndə uzaq yoldan gəlirsən. Yəni, sonuncu danışıq, heç nə, elə hamısını soruşurdu, mama qonşular necədir, hamısını istəyirdi ki, danışsın. Yəni, özü üçün o ömürü az yaşadı, şərt deyil, insan çox yaşasın. Çox yaşamaq şərt deyil, Allah Taala düzdür, onu az yaşatdı, amma şərəfli yaşatdı. Yəni, tarixlərə düşdü,
Özü bütün familiyasına, adına, qohuma, qardaşa ömürlü bir şərəfli ad qoydu, getdi. Yəni insan var çox yaşayır, heç adını çəkmək istəmirsən ki, yəni bu insanın adını çəkməyə, əşə onun adını çəkməməyə yanında. Amma bu az yaşadı, şərəfli yaşadı. Mən oğlumla, qızım fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, Hüseyin kimi mənim oğlum var. Hüseyin kimi mən oğlunun anasıyam. Mən həqiqətən də məni ancaq həyatda saxlayan onun şərəfli adıdır. Mən ona fəxr eləyirəm. O mənim qəlbimdə ölməyib, həmişə yaşayıb, yaşayacaq. Bir şəhid anası kimi, şəhid analarına nə demək istəyərdiniz? Şəhid analarına onu deyərəm ki, düz deyə biz onların görmürük, əlimizi qoynuna atmırıq, evladımız deyib qabağına qaçıb yemək qoymuruq, çörək qoymuruq. Amma mən bütün analara ona deyirəm ki, biz fəxr eləməliyik ki, bizim belə evladlarımız var. Bax belə, əziz və hörmətli izləyicilərimiz, bugün Abdullah Hüseyin şəhidimizin evində verilişimiz başa çatdı. İnşallah gələn verilişimizdə sizlərlə görüşmək ümidi ilə sağollaşıram. Sağ olun, salamat qalın.